Azərbaycan-Ermənistan şərti dövlət sərhədinin Zəngilan rayonu istiqamətindəyik. Məhz durduğum bu yerdən 3 kənd və 3 mövqe görünür. Ermənistana aid Kisəkənd kəndi, Nevkin Ant kəndi və Azərbaycana aid Kollu Qışlaq kəndi. Deməli, fevral ayının 12-sində məhz bu ərazidə düşmən bir daha sülh prosesinə əməl eləməyərək növbəti təxribatı törətdi və Nevkin Ant məntəqəsində yerləşən mövqələrindən Azərbaycanın Kollu Qışlaq kəndində yerləşən mövqeyimizə atəş açdı. Özə snayper atəşi. Məhz bu atəş nəticəsində Azərbaycan hərbiçisi boyun nahiyəsindən yaralandı. Lakin buna qarşılıq olaraq fevral ayının 13-də Dövlət Sərhəd Xidməti qisas əməliyyatı həyata keçirildi və bu əməliyyat nəticəsində düşmənin bütün mövqələri, yəni atəş açdığı mövqələri darmadağın edildi. Düşmən tərəfindən ciddi itkilər oldu. Ermənistan tərəfi də özü bunu etiraf edir və açıqlayır ki, bu təxribat nəticəsində onların 4 hərbiçisi həlak olub və 1 hərbiçisi isə yaralanıb. Bu, Ermənistanın sülh prosesinə əməl eləmədiyini göstərir. Onlar yalnız sözdə sülh prosesini dəstəkləyir. Əməldə isə heç bir əsər əlaməti yoxdur. Törətdikləri təxribat bunun şahididir. Təxribat haqqında məlumat verim. Həmin zaman bizim sərhədçimiz düşmən postunu nəzarətdə saxlamaq üçün xidmət başında olub və bu zaman ona gözlənilmədən atəş açılıb və bu atəş nəticəsində hərbiçimiz, sərhədçimiz yaralanıb. Əslində, Ermənistan da, Ermənistan ordusu da müharibə qaydalarına, taktikalarına əməl eləmir. Yalnız hilələr işlədərək, təxribatlar törədərək Azərbaycan ordusuna qarşılıq verməyə çalışır. Amma təbii ki, ordumuz layiqli və yerində cavabını verir. Düşmən yerində otuzdurulur və onlara heç bir şərait yaradılmır ki, hansısa bir hərəkətə keçsinlər və döyüşü icra eləsinlər. Bəli, biz Real TV olaraq Azərbaycan-Ermənistan şərti dövlət sərhədinin Zəngilan rayonu istiqamətindəyik və fevral ayının 12-sində, 13-ündə burada baş verən təxribatı və ona qarşılıq olaraq Dövlət Sərhəd Xidmətinin keçirdiyi qisas əməliyyatını sizlərin diqqətinizə çatdırdıq.